Xocalı rayonu ərazisindəki mülki infrastruktur obyektlərinə baxış zamanı növbəti silah-sursat ambarı müəyyən edilib. Müdafiə Nazirliyi məlumat yayıb ki, ambardan aşkar edilmiş külli miqdarda patron, əl qumbaraları, minatan müxtəlif çaplı ağır artilleriya və tank mərmiləri, həmçinin tank əleyhinə raket komplekslərinin idarə olunan raketləri və digər döyüş sursatları müsaadə edilib. Ərazidə həmçinin qoşqulara yüklənmiş halda xeyli sayda sursatla dolu yeşiklər də aşkar edilərək götürülüb.